Rusiya öz prezidentinin də imzaatdığı üçtərəfli anlaşmalara qətiyan riayət etmir. Əksinə, həm sənədlərin tələblərini həm pozur, həm də Ermənistana bunun üçün geniş imkanlar açır. Ona görə də Kreml Mandatı hələ təsdiqləməmiş Süvbəramlı qüvvələrinin Xan cəndi və ətraf bölgədən çıxması ilə balı tezliklə başlayə biləcək müzakirələrə indidən hazır olmalıdır. Ermənistanın hərbi-siyasi təxribatları davam edir. Rəsmi İrəvan Cənubi Qafqazda dayanıqlı sülhün sabitliyinin bərqərar olmasından məmnun deyil və regionda situasiyanın mümkün qədər gərginləşməsinə cəlh göstərir. Təbii ki, Ermənistanın törətdiyi təxribatların istənilən halda hərbi-siyasi nəticələri mütləq olmalıdır. Əks halda rəsmi İrəvan daha da azığınaşa bilər və bu halda Cənubi Qafqaz terror və xaos məkanına çevrilmək təhlükəsindən yayındırmaq çox çətin olar. Məsələ ondadır ki, rəsmi İrəvanın bütün təxribatlar ardıcıl və planlı xarakter daşımaqla yanaşı, vahid mərkəzdən idarə olunur. Hər halda son hadisələr də təsdiqləyir. Bütün təxribatların Ermənistanda bu işlə məşğul olan vahid terror və diversiya mərkəzindən idarə edildiyi artıq qəti şübhə doğurmur və bu məsələdə Rusiyanın davranışları da müəyyən mənada müəmmalı xarakter daşıyır. Əvvəz Ermənistan Müdafiə Nazirinin Rusiya sülhməralı qüvvələrinin müvəqqəti dislokasiya olduğu Azərbaycan ərazisinə göndərdilər. Beynəlxalq hüquq normalarının çoxbucaqlı şəkildə pozulması xarakterini daşıyan bu səfər zamanı Erməni Nazir Xan Cəhəndi və ətraf bölgədə Rus sülhməralılarının arxasında gizlənən qeyri-qanuni silahlı terror, diversiya qruplarına təlimatlar verdi. Rusiya sülhməralı qüvvələri isə hər hansı müdaxilə etməldi. Yəni öz missiyalarını növbətdəfə yerinə yetirmədilər. Ardınca Rus südməramların gözləri qarşısında Erməni terrorçu Azərbaycan əsərlərinin blokpostunu əl qumbarasatdı. Rusiya südməramları Erməni terrorçunu həbs etdilər, ancaq onu Azərbaycan tərəfinə təhvil verməli olduqları halda bunu zidd davrandılar. Yəni Erməni terrorçunu onu diversiya aktını törətməyə göndərənlərə təhvil verdilər. Bütün bunlar çox ciddi nəticələr çıxarmaq üçün əsaslar verir. Belə ki, rəsmi Yerevan Ermənistanın terror dövlət siyasətində çevirdiyini inkar edə bilməyəcək. Çünki Azərbaycan blokpostuna əl qumbarası atan erməni terrorçu Mirzoyan Ermənistan Respublikasının vətəndaşıdır. Rəsmi Yerevan əvvəlcə Ermənistan vətəndaşının Azərbaycan arasında nə işi olduğuna cavab verməlidir. Digər tərəfdən erməni terrorçunun Ermənistan ordusunun hərbi qulluqçusu olduğu da təzcib olmaz faktlar ilə sübut olub. Bu məqamda isə Ermənistanla yanaşı Rus sübmanlar da aydınlıq gətirməlidir. Kreml təmsilçiləri hər imkanda Rusiyanın böyük nailiyyəti kimi qabardığı üçtərəfli anlaşmaya görə Xan kəndi və ətraf bölgədə olan Ermənistan ordusunun tör-töküntüləri -tört ərazidən artıq sökhdən çıxarılmalı idi. Deməli həm Ermənistan, həm də Rusiya üçtərəfli anlaşmanın yerinə yetirməyib. Ermənistan öz darmadağın edilmiş ordusunun qalıqlarını Azərbaycan arasından bu birliklər ərzində çıxartmayıb. Digər tərəfdən bu prosesi təmin etməli olan Rus sübmarinlər də Erməni quldur dəstələrini tərkizlə etməyib, onların bölgədə qalmasına şərait yaradıb. Bütün bunların baş verdiyində Rusiya hələ də Xankənd və ətraf bölgədə sülh məramlı missiyasını yerinə yetirməsindən danışır. Görəsən Kreml kimi aldatmağa çalışır. Erməni terrorçusunu həbs edərkən heç də narahat olmadığını sezdirməsi təərrədən diversiyadan rus sülh məramlarına əvəzedən məlumatlı ola biləcəyindən şübhələnməyə əsas vermirmi? Erməni terrorçu cinayət törəttdikdən dərhal sonra nədən yaxınlıqdakı rus hərbiisləri tərəfə qaçır. Ona rus sülh məramları hansı təhlüksizlik və ya öz terror dəstəsinə geri qaytarılacağını təminatını verib Ancaq ümid edək ki, Kremlin yuxarıdakı suallara cavab axtarmaq niyyətində düşərsə, öz arqumentləri sırasına girməsində Ermənistanda Rusiya əleyhinə əhval-ruhiyyənin güclənməsini daxil etməyə çalışmayacaq. İndiki halda bölgədə baş verən bütün hərbi cinayətlərə və törədilən terror-diversiya hadisələrinə görə məsuliyyəti məhz Rus sülh məmurlarının üzərinə düşür. Ona görə də Kremlin məqsudiyyətdən yayınmaqa, cəhk göstərməyə vəznə öz öhdəliklərini yerinə yetirməlidir. Əks halda Rusiya mandatı hələ təsdiqlənməmiş sülh məmuru qüvvələrinin Xanqəndi və ətrafdan çıxarmağa məcbur olacaq